sevgimizi. Mən təəccübləndim, Eldar bəy deyəndə ki, mən hələ oradan istifa verməmişəm. Ona görə də mən burada idarə heyətində olmaq istəmirəm. Və mən burada dedim ki, bu mənim üçün böyük bir idarə heyətində, o bir tərəfdə idarə heyətində olan adam bugün sədarətdə nə alır? Burada sədarət, bu mənim böyük yanlışlığım, hamımızdan üzr istəyirəm. Bu sədarətdə, bu sədarət artıq ya Eldar bəy deməli ki, mən artıq oradan istifa vermişəm. Çünki bunu Eldar bəydən başqa kim bilmir. Burada bu sədarətin böyük bir mənbə kürsü haqqında dedim ki, bu kürsünün bir xətri var. Bu sədarətin də bir xətri var. Əgər buradasansa Eldar bəy, o zaman siz bilirsiniz, mən böyük qardaşım kimi çevirəm. Amma buna bir yekun bir açıqlama verin, bununla da nöqtəyi qoyaq. Buyurun. Çox sağ olasınız, dostlar. Siz hamınız mənim canım ciyərimsiniz. Siz mənim soy və mənim soydaşımsınız. Biz hamımız bir ailədən. Ona görə də mən bura gəlmədən öncə bu açıqlıqları, bu açıqlamaları çox dəyərli dostum, qardaşım, Məhməd bəyə vermişəm, demişəm. Və dəfələrlə də bugün telefon vasitəsilə də demişəm Məhməd. Mən gəlirəm bura, gəlirəm. Bu qonaq kimi sizinlə birlikdə. Yəni bunu, mən istəyirəm bu sindromu, istəyirəm ki, demək, bu qarşınızda olan tuzağı vurub dağıdım. İki dak, iki nədir, saratan qüddəsi, iki demək olar ki, canımıza girən pərtəng xəstəliyi. Mən bunu vurub dağıtmaq üçün gəldim bura. Və bura gəlib nə sizin işinizdə dəxalət etmək istərdim, nə gəlib orada oturmaq istədim. Gördüz, seçildim oraya, amma dedim, lütfən qoyun, mən öz yerimdən oturum. Mən istəyirəm, gələm oraya. Siz xəstəliyinizlə bağladınız, səhətinizlə bağladınız. Tamam, xəstəliyimlə dedim və o da vardı, yoxdur deyil. Ancaq bu xəstəlik bir günlük, iki günlük keçər hamımızda. İnşallah, heç bir başlayamaz hamımızda. Ancaq mən daha doğrusu son anlarda Teymur qardaşım, Məhməd qardaşım, Siyahuşu və Əsəd bəy, əlbət Əsəd bəyin ki, mənlə ilgili olmaya bilir. Bunların demək ki, öz yaratdığı, öz canları ilə, başları ilə bunları idarə edən təşkilatlarından uzaq qalmasıdır. Məni daha doğrusu təbcəyə verir. Mən istəmirəm bura zəifləsin. Buranın güclü olması daxı birləşdirər. Bizim qarşımızda daxın birləşməsinin qarşısında əngəl var, dostlar. Bu əngəli birlikdə aşmalı yox. Bu əngəli birlikdə aradan qaldırmalı yox. Biz daxı birləşdirməliyik. Və bu birləşdirmək iradəsi ilə bir yola çıxmalıyıq. Mən burada dostlarımla məşvərət elədim, yaxın dostlarımla. Əhməd bəy, mən neyliyim? Əcdər bəy, mən neyliyim burada? Ya, və nə edeyim, siz nə deyirsiniz mənə? Mən bu dostlarımın buradan getməsini istəmirəm. Eldar bəy, ancaq istəyirəm. Ya istifa verir. Bəli, mən onu deyəcəm. Və ya, səmimiyyətlə orada olur, içəridə onunla bunu birləşdirməyə çalışır. Baxın, Əhməd bəy, mən dəqiqəm mən. Demək, bu yolu tutmuşam, gedirəm. Bu yolu tutmuşam, gedirəm. Ancaq bu şərt ilə ki, mənim burada dostlarım qalsınlar, qalsınlar, çəkilməsinlər qarəyə. Və siz inanınız ki, mən bu niyyətindənəm. Mən orada Sabir bəyi qəbul etmirəm. Mən orada iki başqanlığı qəbul etmirəm. Mən daxın, demək dediyim o qüddələr var, onları qəbul etmirəm. Onları birlikdə vurub, dağıdıb getməliyim. Amma burada bir prinsip ortaya qoyulur. Prinsip bu. Doğrudur. Mən gəlib burada daxın idarə həyatında olsam, kərəyədən istiqa verəm. Gərək istifa verəm. Əcdər bəy, olmaz. Olmaz mən otomatik getməyəm. Kimsənin orada iradəsi və haqqı, hüququ yoxdur mənə qoysun kədərə. Məgər, qurultay. Heç kimində özün bilirsən ki, heç kimində özündə orada gücü çatmaz ki, mənə qoysun kədərə. Məgər qurultay. Tamam. Siz bilirsiniz ki, məni İstanbulda demək ki, gəldilər ki, Əcdər, sən olma. Sən bəzi adamlar istəmirlər olsun da, dedim, onların demək ki, altında olurlar. Və
İstənilən adamlar mənim adımı qoydular listə. Üzr istəyirəm, bunu demək, özümü şişirtmək filan eləmək, peyman eləmək deyil. Deyil, əsla və əbəzə o bilə deyil. Amma biz hər birimiz bu qatara minmişik və bunu sürəkçi olaraq gedirik bunun müsafiriyyəm. İndi, izin verirsiniz, bax, siz yavaşıq, Məhməd bəy, izin verirsiniz. Əhməd bəyin dediyini, mən onu deyəm və hər şeyin bütün vücudumla buranı birləşdirmək üçün sizdən dəstək istəyirəm. Siz mənə lütfən dəstək verin, inanın lütfən. Lütfən inanın mənə. Mən orada oluram, varam, amma DAK-ı birləşdirmək üçün, DAK-ı öz yöntəminə salmaq üçün orada da çox dəyərli dostlarımız var bizim. Çox-çox dəyərli dostlarımız vardır və onlar da birləşmək istəyirlər. Təhmən deyilə, onlar da. Əgər belə bir şeysə, siz icazə verin, bu olsun. Yox olmazsa, olmasın. Mən məcburam ki, elə mənədir, məcburam ki, demək, ikinci yolu seçəm. İkinci yol da budur. İstəmi istəməyə, sizə, sizin qarşınıza başıma eləyəm, sizin iradəcə təslim olmam və istəyirəmi də oradan verirəm. İstəmi istəməyə. Bax, bir dəqiqə, indi bu...